Daha 27 ailə Füzuli şəhərinə yola salındı. Bu barədə irəliyən dəyəgələrdə daha ətraflı məlumat təqdim edəcək. Sabahınız xeyir olsun dəyərli izləyicilərimiz. Günün ilk xəbər buraxılışı ilə studiyada Səbinə Qəfərovadır. Əvvəlcə anonslara nəzər salaq. Ermənistandan Azərbaycana gözlənilməz təklif. Baş nazir Nikol Paşinyan Bakıdan nə istəyib? İstanbulda kilizə hücum edənlər saxlanıldı. Türkiyənin Daxili İşlər Naziri onların kimliyini açıqladı. Birləşmiş Ştatların Yordaniyadakı hərbi bazasına puah hücumu 3 Amerikalı əsgər həlak oldu. Anonslarımızı izlədik, indi isə daha ətraflı. Füzuli şəhərinə növbəti köç karvanı Qara Dağ rayonundan yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 27 ailə, yəni 115 nəfər köçürülüb. Döğmə yurda qayıdan füzuli sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevə təşəkkür ediblər. Onlar həmçinin torpaqlarımızı işğaldan işğaldan qurtaran rəşadatlı Azərbaycan ordusuna, qəhrəman əskər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət, ailələrinə səbir dilədiliblər. Xatırladaq ki, indiyədə Füzuli şəhərinə 527 ailənin, yəni 1969 nəfərin daimi məskunlaşması təmin edilib. Davam edir. İran İslam Rəhbərliyi Azərbaycanla gözlənilməz təklif irəli sürüb. Belə ki, baş nazir Nikol Paşinyan ordu gündə həsr olunan çıxışında sülh müqaviləsinin imzalanması prosesi gecikdiyi halda hücum etməmək haqqında pakt imzalamğı təklif edib. Ermənistan Azərbaycanla sülh müqaviləsini imzalamaq prosesi gedişdiyi halda hücum etməmə haqqında pakt imzalamaqı təklif edib. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan ordu günə həss rollardan çıxışında deyib. Biz Azərbaycana silahlara qarşılıqlı nəzarət mexanizmini tətbiq etməyə təklif etdi. Həmçinin sülh müqaviləsinin imzalanmasının gözlənilliyindən daha çox vaxt aparacağı halda hücum etməmə haqqında pakt imzalamaq təklif olunub deyə Paşinyan bildirib. O qeyd edib ki Ermənistan suğ gündəminə sadiqdir və bundan dönməyəcək. Nikol Paşinyan həmçinin bildirib ki, Ermənistan müdafiə sahəsində əlaqələri çaxirəndirməyə ehtiyac duyur və bu istiqamətdə irəliləyir. Onun sözlərinə görə, müdafiə və təhlükəsizlik sistemləri ilə bağlı köklü inanclar faciəli nəticələrə gətirib çıxardı. Ermənistanın müdafiə əlaqələrini şaxirəndirmədən başqa variantı yoxdur və biz müasir silahların əldə edilməsi yolu ilə gedirik. Silahların alınması üçün çox milyardlıq müqavilələr bağlamışıq deyə Paşinyan bildirib. Erməni baş nazir ölkəsində gənclərin ordudan yayındığını da etiraf etdi. Onun sözlərinə görə, hərbi yaşlı olan vətəndaşların yarısından az hissəsi orduya cəlb olunur. Bu o deməkdir ki, ya bizim nəsli səhhətində ciddi problemlər var, ya da bu sahə korrupsiya üçün ən çiçəklənən mühit olaraq qalır. Tibb rəsmiləri, həbsçilər və ictimaiyyət bu sahədə bir-biri ilə müttəfiqdir deyə Nikol Paşinyan əlavə edib. Ermənistanın baş naziri həmçinin döyüşə hazır ehtiyat qüvvələrinin olmasının vacibliyini də qeyd edib. Erməni diasporası Gürcüstanda uğursuzluğa də uçıarı olub. Belə ki, onların Qara Bağda özünü buraxmış qondarma qurma dəstəyi aksiyası baş tutmayıb. Buna səbəb isə aksiya çağırışına yerli erməni icmasının reaksiya verməməsidir. Rastaf, rastaf, hansada, təqalar, Gürcüstandakı erməni diasporasının Qarabağda özünü buraxmış qonadarına qurma dəstəyi aksiyası baş tutmuyub. Belə ki, təşkilatçıların Avropa İttifaqının Tbilisi-dəki nümayəndəliyinin qarşısında aksiya çağırışına yerli erməni icması reaksiya verməyib. Nəticədə nümayəndəliyin qarşısına yalnız təşkilatçılar toplanıblar. 10-15 nəfərlik aksiyacı separatçı şüarlarla səsləndirdikdən sonra ərazini tərk edib. Aksiya zamanı hər hansı insident qeydə alınmayıb. Türkiyənin sabiq xarici işlər naziri, parlamentin NATO-dakı nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlu rəsmi sosial media hesabında Azərbaycanla bağlı paylaşım edib. Daha ətraflı sıradakı sujetdə. bir millət olaraq Azərbaycanın hüquqlarını müdafiə etmək boynumuzun borcudur. Bunu Türkiyənin keçmiş xarici işlər naziri, parlamentin NATO-dakı nümayəndə heyətinin rəhbəri Məvlud Çavuşoğlu ekso sosial şəbəkəsindəki hesabında yazıb. Can Azərbaycana, canımız fəda deyə Çavuşoğlu qeyd eləyib. Xatırladaq ki, Çavuşoğlu daha əvvəl Avropa Şurası Parlament Assambleyasının Azərbaycana qarşı qərarını qeyr-obyektiv və qeyri-konstruktiv adlandırıb. Davam edirik. Almaniya kansləri Ukraynaya yardımı gücləndirməyə çağıb. Olaf Scholz Berlinin hazırda Kiev və bütün Avropa ölkələrinin ümumi hərbi yardımının yarıdan çoxunu verməsini qəbul edilməz olduğunu vurğulayıb. Avropa İttifaqına üz dövlətlər və digər ölkələr Ukraynaya daha çox yardım etməlidir, çünki Almaniya bu cür ağır yükü tək başına daşıya bilməz. Bu sözləri Almaniya kansleri Olaf Scholz deyib. O bildirib ki, Ukraynaya göndərilən yardımların ümumi həcmində Almaniyanın payı həddən çoxdur. Bu isə ədalətli deyil. Bizim töhfəmiz olmalıdır, amma başqa dövlətlər də bunu etməyə maraqlı olmadılar deyə Scholz bildirib. Kansler Avropa İttifaqının 1 fevralda keçiriləcək sammitində Kiyevə yardım göstərməklə bağlı yükün bölüşdürülməsi məsələsini qaldıracağını bildirib. Ukraynadakı münaqişə bəhəldici məqam artıq çatdı. Burada hər kəsin payı eyni səviyyədə olmalıdır deyə Almaniya kansləri əlavə edib. Scholz xatırladıb ki, Berlin 2024-cü ildə Ukrayna dəstəyi üçün 7 milyard avrodan çox vəsait ayıracaq ki, bu da Avropa İttifaqı ölkələrinin bütün yardımlarının yarısından çoxunu təşkil edəcək. Onun sözlərinə görə, əgər Rusiya Avropa dövlətlərinin iki evin daima yanında olduğu mesajını alsa, sülh o zaman tez olacaq. <Sessizlik> İstanbul'un Santa Maria Kilisesi'nde baş verən hadisə ilə bağlı saxlanılanlar var. Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya insidentlə bağlı açıqlama verib. Baş verən hadisəyə görə məsuliyyəti kim daşıyır? Zıradakı sujettən biləcəksiniz. Türkiyə Polisi İstanbuldakı Santa Maria Kilisesinə silahlı hücum edən hər iki şəxsi saxlayıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya sosial şəbəkə hesabında məlumat verib. Qeyd edək ki, hadisə yanvarın 28-də yerli vaxtla saat 11:40-radələrində İstanbulda yerləşən Santa Maria kilsəsində bazar ibadəti zamanı baş verib. Maskalı iki şəxs tərəfindən atılan atəşdən sonra kilsədə işləyən 22 yaşlı türk vətəndaşı dünyasını dəyişib. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan başda olmaqla ölkə siyasətçiləri o cümlədən dövlət rəsmiləri tərəfindən bu qanlı hadisəni pisləyiblər. Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya cinayətkaranların saxlanılması istiqamətində İstanbul valiliyi, polis və kəşfiyə təşkilatları başda olmaqla ölkənin bütün təhlükəsizlik qüvvələrinin səfərbər edildiyini deyib. ABŞ-nin Jordaniyadakı hərbi bazası isə puah hücumuna məruz qalıb, nəticədə 3 amerikalı əsgər ölüb, 20-yə yaxın hərbiçi yaralanıb. Yordaniyada yerləşən Birləşmiş Ştatların hərbi bazası dron hücumuna məruz qalıb. Bununla bağlı Amerika Birləşmiş Ştatları mərkəzi komandanlığı məlumat yayıb. Hücum nəticəsində 3 Amerikalı əsgər ölüb, 25 əsgər yaralanıb. Birləşmiş Ştatların hərbi bazası Suriya ilə sərhərin yaxınlığında yerləşir. Hadisə ilə bağlı Ağ ev rəhbəri Joe Biden yazılı bəyanat verib. Qeyd olunub ki, Vaşinqton İranın dəstəklədiyi qrupları Yordaniyada Birləşmiş Ştatlar qüvvələrinə qarşı 3 əsgərin ölümü ilə nəticələnən hücuma görə məsuliyyətə cəlb edəcək. almaq üçün bildirək ki, Yordaniya hökumətinin sözçüsü və rabitə naziri ABŞ prezidenti Joe Biden'ın krallıq ərazisində Amerika qüvələrinə hücum edildiyi barədə bəyanatını təqzip edib. Nazir bildirib ki, hücuma məruz qalan Amerika hərbi bazası Yordaniya sərhədlərindən kənarda yerləşir. Davam edirik. Böyük Britaniyanın Bristol şəhərində 15 və 16 yaşlı iki yen yeniyetmə silahlı hücumun qurbanı olub. Hadisəni törədən şəxslər avtomobillə hadisə yerindən qaçıblar. Gələn polis zərər çəkənlərə ilkin tibbi yardım göstərsə də, onlar aldığı xəsarətlərdən xəstəxanada keçiniblər. Verilən məlumata görə polis daha sonra iki şübhəli şəxsi saxlayıb, onların 44 yaşlı kişi və 15 yaşlı yeniyetmə olduğu üzə çıxıb. də sonda Cəlilabadda körpə oğlan uşağı vəfat edib. Hadisə ilə bağlı tibb açıqlama verib. Məlumatçı onu da bildirir ki, faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Həbibgəllabadda ölen Körpəyə bağlı açıqlama yayıb. Bildirilik ki, 2024-cü il yanvarın 27-sində rayonun Günəşli kənd sakini 2023-cü il təvəllüdlü Körpə ağrı vəziyyətə Gəllabad rayon mərkəzi xəstəxanasına gətirilib. Reanimasiya şöbəsindən yerləşdirilən Körpəyə dəqiqləşdirilməmiş pnevmoniya diaqnozu qoyulub. Zəruri tibbi xidmət göstərilib. Həkimlərin bütün səylərinə baxmayaraq yanvarın 28-də saat 19:40-radələrində ölüm qeydə alınıb. Qeyd edək ki, ilki məlumata Körpənin Qızılcadan dünyasını dəyişdiyi bildirilmirdi. Belə dəyərli izləyicilərimiz, ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PE2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Astelecom, BakTelcom və Saznetdə 10-cu Connect TV 2-ci KTV-də analog yayımda, 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşmək ümidilə.